ülkelere bakırsınız. 19 ülke, Türkiye, Rusya, Belarusya, Misir, Litva ve diğer harici ülkelerin alim ve tədqiqatçıları paytaxt Bakıda keçirilen beynəlxalq konferansda iştirak ediblər. Daha sonra isə ülkenin şimal-qərb bölgesine yollanıblar. Qonaqların bölgəyə səfəri Qaxın İlişi kəndindəki tarixi məkanları ziyarətlə başladı. Onlar əvvəlcə 17-18-ci əsrlərdə inşa edilən Sumukqala və Ulu Körpü ilə tanış oldular. Daha sonra Qaxıngülü kəndində yerləşən Müqəddəs Georgiy kilsəsi ziyarət edildi. Xaricilər Qax rayonunda milli azlıqların adət-ənənələrinə hörmətlə yanaşılmasını və dini tolerantlığın yüksək səviyyədə qorunmasını müşahidə etdiklərini bildirdilər. Şəki ilə tanışlığı isə Cümə Məscidi və Şərq memarlığının nadir incisi hesab olunan Şəki Xan Sarayı ilə başlandı. Almanyalı qonaq ilk Avropa oyunlarının keçirilməsi üçün Bakının ideal seçim olduğunu vurguladı. Well, I think it's a great idea of you to invite. Çok güzeldir ki Azərbaycan Avropa oyunları keçirir. Bütün dünyadan bura qonaqlar dəvət edir. Bu da Azərbaycanı yaxından tanımaq, buradakı qonaqpərvərliyi görmə imkanı yaradır. Country of Azerbaijan. Səfər zamanı qardaşlaşmış məktəblər layihəsi çərçivəsində Qaxın Qum, Qəbələnin Nik və Zəxtalanın Əliyabad qəsəbəsindəki məktəblər arasında qardaşlaşma sazişi də imzalandı. Azərbaycanda tolerant mühitin nə cür inkişaf etdiyini görürlər, öz gözləriylə bunu seyr edirlər. Multikulturalizm mərkəzinə çevrilmiş ölkəmizdə, vətənimizdə bu cür konferansların keçirilməsi olduqca təqdirə layiqdir. Türkiyə, Rusiya, Belarus daxil olmaqla 19 ölkədən gələn qonaqlar Şimal-Qərb bölgəsinə etdikləri səfərdən və burada gördüklərindən məmnun qaldıqlarını bildirdilər.